Şamaxı rayon ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan alınmış məlumatlara əsasən 18 noyabr saat 17 radələrində radarın müşahidə dairəsində yerləşən ərazilərdə əsas yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif qərb küləyi əsir. Yaxın 2 saat ərzində radardan 250 km radiusda yerləşən ərazilərdə hava şəraitinin dəyişkən buludlu, əsasən yağmursuz keçəcəyi gözlənilir.